Salam, hər vaxtın xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkdə edim edirik. Xırdalan şəhərində, Prospekt yolunun kənarında. Qazlı qıpçalı bir binadayıq. 2 otağa düzəlmə bir mənzil təqdim edirik. 16 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Girişdə, sağda belə bir sanitar uşaq var. Burada belə bir yataq otağı var, geniş yataq otağıdır. Bunun sahəsi 60 kvadratdır. Gözəl bir təmir ediblər. Burada isə belə bir qonaq otağı var. Burada isə belə bir gözəl mətbəx yığılıb. Bir otaqdan iki otağa düzəlmə bir mənzildir. Burada isə belə bir balkonu var. Bina, yaşayışlı binadır, qazlı qıpçalı bir binadır. Bu mənzilin qiyməti 75 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugün bu qədər. Sağ olun.